yayınlanmış təqdimatlar, film təqdimatında bugündən xoş alımıza ki, bizim aramızdadır. Buyurun. Çok sağ olun Aziz Hanım. Bütün analarımızın əllərindən öpürəm. Onların qarşısında biz bacılara ağırdır danışmaq. Yəni onlar qədər biz düzdür, acımız fərqlidir. Bütün hər birimizin əllərindən öpürəm, qarşınızda baş əyirəm. Və həm də ona görə baş əyirəm ki, mən birinci Qarabağ şəhidi bacısı kimi burada 44 günlük şəhidlərimizin anaları da var. Və sizlərin sayəsində biz həm qardaşlarımızın qisası alındı, həm torpaqlarımıza qovuşduq. Bir gözümüz ağladı, bir gözümüz sevindisə də qan yaş içində sevindi. Və hər birinizə mən Bahadur bacısı minnətdaram, qarşınızda baş əyirəm. Sizin oğullarınız bugün bizə torpaqlarımızı bəxş elədi, başı uca gəzirik biz. Yəni o igid oğulların da qanı da batmadı, torpaqlarımız geri qayıtdı. Yəni mən bunu bəlkə də ola bilər kiməsə biraz pis toxuna bilər, amma mən bunu özümə bir borc bilirəm. Həqiqətən də bir borc bilirəm. Bir borc bilirəm ki, yəni bu cür analar, o cür oğullar yetişdirdi. Vətənin dar günündə bu torpaqları geri qaytarmaq məhz onların oğullarına qismət oldu. O anaların oğullarına, o qəhrəman oğullara qismət oldu. Bugün onların oğullarının, o oğulların sayəsində biz başı ucayıq. Və sizə də öz təşəkkürümü bildirirəm. Siz də əslində qəhrəmansınız. Çünki şəhidlərimizi qələmə alaraq yaşadırsınız. Siz də qəhrəman bacısınız, bu vətənin evladısınız. Yəni qəhrəman bir evladısınız ki, bu savab işlərdə sizin də əliniz var. Teşekkür ederim. Size minnettarım ki Bahadır'ımızın bacısı bugün aramızda oldu. Minnettarım.